Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Abşeron rayonunda Xırdalan Masazır ərazisində ən gözəl infrastruktura malik olan Bakı-Sumqayıt yolunun üzərində yerləşən Abşeron Gənclər şəhərciyində səliqəli təmirli belə bir mənzil çəkib təqdim edirəm. Mənzilin yataq otağıdır. Baxın, belə bir səliqəli yataq otağı var. Gördüyünüz kondisioner qalacaq mənzildə. Mənzil çox əlverişli binada yerləşir. Binanın yerləşmə yeri ikinci binadır. Öndən yerləşmə baxımından çox əladır. Baxın, belə bir otaqdır, səliqəli təmirli. Hal-hazırda ev sahibləri özləri yaşayır evdə. Belə bir koridor hissəsi var. Baxın, belə giriş qapıdır. Buradan belə bir böyük zal hissədir. Baxın, çox gözəl, geniş, qəşəng işıqlı belə bir zal hissəsi var. Gözəl proyekti var. Qanuni iki otaqlı mənzildir. Balkona keçid var buradan qapıdan. Bəzi əşyalar mənzildə saxlanılacaq. Həm yaşamaq üçün, həm alıb kirayə vermək üçün çox əlverişli variantdır. Buradan daxil oluruq. Evin kvadratına görə normal koridoru var. Baxın, səliqəli şəxsi hamam sanitar qovşağı var belə bir işıqlı. Daxil oluruq. Bax, mətbəx hissədir, balkon hissədir, kombisi var. Şəxsi təmirli, baxın, bahalı mebeldir, kuxna mebeli. İşıqlı mənzildir, çox gözəl bir mənzildir. İki otaq qanunidir. 11 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. 70 kvadrat metrdir. Kupçada 56 kvadrat metrdir. Dövlət ipotekasına yararlıdır, nəqd satışa yararlıdır. Mənzilin qiyməti ilə nömrə ilə əlaqə saxlayıb əlavə məlumat ala bilərsiniz. Qaz, su, işıq, lift 24 saatdır. Yerləşmə yeri Bakı-Sumqayıt yolunun üzərində Abşeron Gənclər şəhərciyindədir. Nömrə ilə əlaqə saxlayıb mənzil barədə digər məlumatları ala bilərsiniz. Diqqətinizə görə sağ olun.